Uzun illərdir ki, taxılçılıqla məşğul olan İmişli rayon üzrə cari il üçün zəmlərin hektarı artırılıb. Həmçinin illərin təcrübəsi bu il daha yüksək məhsul əldə etməyə gətirib çıxarıb. İşlərin optimal müddətdə və itkisiz yerinə yetirilməsi sayəsində artıq arpa sahələrində biçinişləri başa çatdırılıb. Rayon üzrə cari ildə 19037 hektar taxıl zəmləri var ki, bundan 6322 hektar arpa, 12715 hektar isə buğdanın payına düşüb. Arpa sahələrində orta məhsuldarlıq 34,2 sentner olmaqla 21600 ton məhsul yığılıb. Buğda sahələrində isə biçinişləri davam edir. Əlverişli hava şəraitindən istifadə etməklə sahələrə 40-a yaxın kombayn çıxarılıb. Biz çalışırıq ki, havaların əlverişli keçməsindən istifadə edərək maksimum səviyyədə işimizi günün tələbləri səviyyəsində quraq, məhsulumuzu tez və eksiz yığıb həyata keçirək. Yığım kampaniyasını uğurla başa çatdırır. Fermerlər də məhsuldarlığın yüksək olduğunu bildirir. Hətta bəzi taxıl sahələrində 50-60 sentnerə qədər məhsuldarlıq əldə olunub. Təsərrüfat sahiblərinin sözlərinə görə, biçin işlərində tətbiq edilən növbəlik prinsipi də öz müsbət nəticəsini verir. Taxılın vaxtında və itkisiz yığılması da məhsuldarlığın artmasına yol açır. Bu illər demək olar ki, biz keçənkindən də yüksək məhsul gözləyirik. Hal-hazırda gördüyü sahədə də məhsulun bolluğundan həm buğdanın yatmağı müşahidə olunur, həm də sahənin sıxlığından görülür ki, bu illəri məhsulumuz həqiqətən də keçənkindən də yüksəkdir. Heç bir bu illəri problemimiz yoxdur. Dövlətimizə də, dövlət başçımıza da minnətdarlığımızı bildiririk. Hazırda işlərin sürətlə aparılması üçün buğda sahələrində biçin aparılır. Bugünə kimi 3900 hektar buğda sahəsindən 15000 ton məhsul yığılıb. Bu da orta hesabla hər hektara 38,6 sentner məhsuldarlıq deməkdir. Ümumilikdə ötən illə müqayisədə sahələrdən 4000 ton artıq olmaqla 72000 ton məhsul yığılması nəzərdə tutulub. Şəmistan Fikrətli, Aydın Yavərzadə, Dünya TV.